bugün baş verenler hukuk meselesi değil. Yani bu hukuk müstehsinde baş veren mesele değil. Azerbaycan'da müstehsin mahkeme yoktur. Azerbaycan'da mahkemeler de istintakta prokurorluk tanımlısı siyasi siparişler esasında işleyir. Bu meselelerde hususuyorlar. Ona göre ama tabii ki indi hukukşunaslar vekiller lazımdır. İndi bugün için lazım olan eğer vekillere ihtiyaç varsa yani biz her zaman koşulmaya hazırız. Bilirsiniz ki, benim sadece tövsiyem bir mesele de oldu ki, herkes hazır olsun ki vekil olsun. Necə ki, mesela Halid deyir ki, Zahar Qurbanlı orada özü deyib ki, mənim vəkilim filan kəs. Çünki onların yanına hansısa bir dövlət hesabına deyilən vəkillər var. Onları salırlar, nə istəyən qol çəkdirirlər və s. Bu birinci tövsiyəmdir ki, yəni çoxunuz artıq indidən kimlərinizsə vəkil kimi yadınızda saxlayın və ən azından o bir şey hadisə baş versə və s. deyəsiniz ki, mənim vəkilim filan kəs, mən başqa vəkili qəbul etmirəm. Birinci məsələ. İkinci məsələ odur ki, yenə də tövsiyə etmək istəyirəm ki, hər kəs əgər tutulsa, həbs edilsə və s. heç bir ifadə verməsin. Heç vəkil istəsin və heç bir ifadə verməsin, heç bir ifadə verməyə ehtiyac yox. Çox güman ki, bu uşaqları ki tutanda indi hansısa yalancı qondarma və s. sübutlardan istifadə etməyə çalışırlar və vəkillərdən biri də gəldi. Məsələ deməli siyasi məsələdir. Və çox yaxşı sual verdi Günel ki, yaxşı bu əgər söhbət 10 mart aksiyasından gedirsə, ona görə tutulurlarsa, 10 mart aksiyasını təşkil edənlər, çağırış edənlər və s. başqa şəxslərdir, niyə nidanı zərərə düşmüşlər? Mənə gəlir ki, bu suala sizin cavab verməniz maraqlı olardı. Ki, niyə məhz nidanı hədəf götürmüşdülər? Yəni, bu çoxumuza aydındır, amma görürsünüz, sual varsa deməli, müəyyən aydınlıq gətirmək lazımdır. Mən hesab edirəm ki, mən Arif bəyin fikirlərinə tamamilə qatılıram və çox maraqlıdır ki, Arif bəy, bu siz deyirsiniz ki, 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində dünyaya gəlmiş gənclərdir bunlar və məsələ burasındadır ki, bax, fikir versək biz, 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində hərəkata, bu ictimai proseslərə və s. siyasi proseslərə qoşulan gənclikdən sonra sonrakı dövrlərdə bir qədər belə də sakit bir dövr keçdi. Düzdür, gənclər qoşuldular və s. zaman-zaman, amma indi yeni bir dalga başlayır. Bu bir çikldir, təsəvvür edin. Və o zamanki dalga Azərbaycanın müstəqilliyi, sonra demokratik hökumətin hakimiyyətə gəlməsi və bununla başa çatdı və s. çox ağır vaxtlardır, çox çətin baskılardır və s. Və mən inanıram ki, indiki dalga da Azərbaycanda demokratikləşmə prosesində böyük rol oynayacaq və yeni demokratik hökumətin qurulmasında əsas təkan verəcəkdir. Ona görə bundan geri çəkilmək, Kürdəxanada bilirsinizmi, yerlər məhduddur, hamı tutub ora salmayacaqlar. Hamımız, bəlkə də daha yaxşı yer odur ki, orada bilirsiniz, hamımız gedir oranı dolduraq, bir-bir o uşaqlara yer çatmasın, onlar burasınlar, yenilər gəlsin ora və s. Yəni, bir də ki, bu həbsxana, indi Arif bəy böyük təcrübəsi var və s. həbsxana siyasi fəaliyyəti biografiyasında mühüm dövrlərdən, mühüm tarixlərdən biridir. Hər kəsin, bu yaxında, deyirsən, deməli, Altay bəy yazmışdır ki, gələcəkdə, gələcək hakimiyyətdə adamları vəzifəyə və s. qəbul edərkən orada sual olacaq ki, siz niyə həbsxanada yatmamısınız? Deməli, ona görə bu reallıq prosesdir. Ona görə mən istəyirəm ki, biz heç birimiz bu məsələdə öz haqqımızı, öz qanunu haqqımızı, öz demokratik hüquqlarımızı istəməkdə heç vaxt geri çəkilməyək. Və təbii ki, ağıllı, düzgün siyasi aksiyalardan biz istifadə edirik. Gəlin, misal üçün deyirəm, gəlin gənclər arasında, böyüklər arasında böyük bir siyasi kampaniya aparaq, bir imza toplama kampaniyası aparaq bütün Azərbaycan özəki bu gəncləri həbsxanadan azad edir. Və belə bu cür siyasi aksiyaları daim olaraq, mümkün siyasi aksiyaları biz davam edir.